Salam hörmətli 8, 9, 10 və 11 sinif şagirdləri. Ənənəyə sadiq qalaraq növbəti güvən nəşriyyatından olan testlərin izahını verəcək. Adi keçirilən A variantının testlərin izahını verdi. İndi keçirib B variantının izahını. 50 sualımız var və 50 sual yox, daha doğrusu 40 sualımız var və həmən 40 sualın ilk 25 sualının izahını verəcək. Suallar B variantı sualları çətin olur və çətin tipli suallar işləmək istəyən şagirdlər həmişə B variantı suallarını işləyir. Bu izah həm müəllimlər üçün, həm şagirdlər üçün çox vacib olan suallardır. Çətinlik səviyyəsi bir üst səviyyədə olan bir testlərdir. Əziyyətə qarşı kanala abunə olaraq paylaşmağı unutmayaq ki, hər bir şagird və müəllim imtahanı hazırlaşan müdavimlər bu testdən yararlansınlar. Keçək suallarımıza. Suallarımıza keçməmişdən qabaq onlayn və əyan dərslərimiz üçün qeydiyyatlar yeni qruplarımız əyan dərsindən 28 mayda açılacaq və həmçinin onlayn qruplarımız ilk dərslərimiz 8, 9 və 10 siniflər üçün ilk dərslərimiz keçirilib və qrupda az sayda yerlər var, 1-2 yerlər qalıb, kimlər istəsə nömrələrlə əlaqə saxlayıb qrupa yazıla bilərlər. Keçək birinci suala. 32-də 10, 322-də 100 və 3222-də 1000 ədədləri müqayisə edin. Fikir versinizsə, sürətlər eyniləşə bilər. Necə eyniləşə bilər? Onu 1000-ə gətirmək üçün 100-ə vuraq. Bu olsun 1000, aşağı olsun 3200. B-mizdə olsun 3220-də 10-a vururam, oldu 1000. C-də də eyni qaydadır. 1 və 1000-i 3200-ə bölək. 1 və 1000-i 3220-yə bölək. Hansı böyük olur? Kiçik ədədə böləndə daha böyük olur. Olur A böyükdür B-dən, o da böyükdür C-dən. Yerlər dəyişik şəkil olur. C böyük, kiçikdir B-dən, o da kiçikdir nədən? A-dan. Birə nə olur cavab? E variantı. İkinci sual. Hesablanma bir çətin hesablanmadı. 0-dan 4-də 32. Bunu çeviririk 99-da 32. Çıxaq. 99, 32-nin sayı qədər. 2 rəqəm 9, 2 rəqəm də 0. Yazdıq 9900-də 32. Aşağını yazıram. Çevirəndə 9-da 4. Çıxaq. 90-da 0, 4 çıxar 0. Bu da 4 edir. Bərabərdir. 99-dan 9900-ün orta məqrə 9900-də 100-ə vursam 3200. Çıxaq 32. Aşağıda da 90-da 9-da bölündə 14-də vuraq 40. Çıxaq 4. Yuxarı edir 9900-də. Belə yazıq. 9900-də 3200-dən 32 çıxanda 10-dan 2 8, 9-dan 3 6. Bu deyilir 1. 3168 bölək 90-da 36 edir. 90-da 36-nın tərsini yazıram. Vuraq 36-da 90. Baxın. 9900-dən 90-ı ixtisar aparanda bunu 0-ın 1-ini aparaq. 999-da aparaq. Burada qalsın 110. Həmçin 36 ilə 3168 ixtisar gedəcək. Bu aşağıda oldu 110. Vuraq. 36 ilə 3168 neçə ixtisar gedə bilər? 4-ə də gedə bilər. Axır 4-ə bilər. 9-da baxaq birdən görək. 4, 10, 18. Rəqəmlər cəmdə 9-a bölünür. Ona bir başa 3168 ilə 36-nın özünə bölünür. Qıraq da bölək bir dənə. 36-ya bölünür. 316-ını götürsək. 9-ə yox, 8-ə düşəcək. 48, 8 yazıq. 4 yadda 24, 28, 288, 8, 10'dan 8, 2, 288, bu da 8. Bu oldu, yuxarı oldu 88, aşağıda 110. 88'dan da 110, 11 eksa geçse 8 bölək, 10 edir, o deyilir 0 tam 10'da 8, 2'ye C variantı. Keçə üçün sualı fikir verin şuralara. A ile ifadə edin deyir. Variantların çoxunda 2A var. Demək, A'mızı biz 2'ye vuracaq. Çünki variantların çoxunda fikir verirsen hamısında 2A'dır. 2'ye vursaq. Mənfi 5-də 4, çıxaq 7-də 6, çıxaq 9-da 8, çıxaq 11-də 10. Bərabər 2A-ya. Gəldi. Bu ifadəni də 10 aşağısını yazıram. Olur mənfi 5-də 1, çıxaq 7-də 1, çıxaq 9-da 1, çıxaq 11-də 1. Bərabər. Baxın şəhələ, bu tip misalları özü yormadan 6-6-da toplasa, bax, mənfi 5-də 4-də mənfi 5-də 1 toplasa, bu edir mənfi 1. Bu deyilir çıxaq 1. Bu deyilir çıxaq 1, bu deyilir çıxaq 1. Bərabərdir. Buna bir x yazsaq, bu da olur 2a plus x. Buradan alınır ki, həmən biz deyir ki, bu fərqi ayrı ifadə edin. Mənfi 4 bərabərdir 2a plus x-ə. Buradan x bərabərdir mənfi 4 çıxaq 2a-ya. Cavab nə oldu? 3-ə variantı. Keçək 4-ün suala. Baxın, eyni misaldır.
Burada da fikir verirsinizsə 2 alar var. Bir dənə A'nı 2'ye vuraq. A'nı 2'ye vursaq 2 A bərabərdir. 3'də 2 çıxaq 5'də 4. Üstə gələk 7'də 6. Çıxaq 9'da 8. Baxırıq ki, bu ifadə 2 A bərabərdir. B'də alınan ifadə olur. Demək B'nin ayrı ifadəni B bərabərdir 2 A oldu. Yəni bu qədər asan bir sual olurdu. 4'də C variantı. Hər bir sualın qısa yollarını bilmək olur. 5-ci sual baxırıq. B'nin ayrı ifadə edin. Bu sefer variantlarda ya 3'e vurur ya 2'ye vurur veya 1 çıxıb. 1 çıxsaq alınabilməz. Amma C variantı məsələsində uyğun gələ bilməz. Bir dənə elə A variantında və ya D variantında alta alta 3'e vuraq hər ehtimala qarşı. Birinci yoxlayaq 3'e vuraq. 3'e bərabərdir. Baxaq 2'de 3. Çıxaq 18'de 3. Üstə gəlir 30'da 3. Çıxaq 42'de 3. Bu da 3'e bərabərdir. 2'de 3 çıxaq 18'de 3 ixtar aparsaq 6'da 1 plus 10'da 1 çıxaq 14'de 1. Baxırıq ki bu ifadənin bu ifadə eynidir. Bir dənə qaldı 2'de 1. İşi körləyən burada ise 2'de 3'dür. Demək onda biz 2'de 3'dən 3 A'dan nə çıxsaq bu ifadə alınır. 2'de 3'dən 1 çıxsaq 2'de 3 çıxaq 2'de 2 bu da 2'de 1 edir. Demək onda 3 A çıxaq 1 ifadəsi. 5'de D variantına baxın. 3A çıxaq 1 ifadəsi bu ifadənin qiymətini verir. Bayağı 3A çıxaq B'nin ayrı ifadəsində 3A çıxaq 1 ifadəsi. Fikir versək 3A bir dənə bir fərqi yaranır ki 1 də çıxsa cavab alınır. 6-cı suala keçək. 12'de 1, 20'de 1, 30'da 1, 42'de 1, 56'da 1 misalı. Bu misalın qısa yolu var. Qısa yol nədir? 12'ni ardıcıl naturallıqların hasil edici. 20 ardıcıl naturallıq. Bax onu necə yazıram? 1, 3 vuraq 4, üstə gəlir 4 vuraq 5'de 1, üstə gəlir 5 vuraq 6'da 1, üstə gəlir 42'ni 6 vuraq 7'de 1, üstə gəlir 7 vuraq 8'de 1. Bak, fikir verdiysə burada məxrəclərdə aralarında bir fərq var. Və həmçinin birinin sonunda bunun əvvəli başlayır, bunun sonunda bunun əvvəli başlayır və bu misal necə həll olunur? Ən rahat bir qayda var. Sürətlər toplanır. 1, 2, 3, 4, 5. Sürətə 5 yazır. Məxrəcə birinci vurğu vurur, axırıncı vurğu. 3 vuraq 8. Sonlu sayda olan da bu cür olur. 24'te 5. Sonsuz sayda olan halında izah edeceğiz. Sualda karşımıza çıkacak. 7. sual 0'dan 10'da 1, 0'dan dövrde 1, 0'dan dövrde 2. Bir fikir verir. 9'da 1, plus 9'da 2, plus 9'da 3. Bu qaydayla gelir. En axırda plus 9'da 9 beraber x'e. Aşağıdakine bakırıq. O necədir? 99'da 11 demektir. Bu 99'da 22 demektir. 99'da 33 demektir. Bir de en axırda var. 99'da 88 demektir. Beraber 99'da 11'imizi fikir verirsinizsə ixtar aparında bu 9'da 1 demektir. Bu da 9'da 2 demektir. Bu da ixtar yerine 9'da 3 demektir. Eyni qaydan bir tane axırda ne kalır? 9'da 8. Yuxarıdakı ifadənin aşağıdakı ifadə eynidir. Bir dənə burada artıq olan 9'da 9. 9'da 9 da nədir? 1'dir. Demək biz bura qədər eyni ifadədir. Bir dənə fərqimiz budur. Demək onda bizim nə olur? Bura qədər ifadə eynidir. Məsələn bura bir T yazsaq. Bu olur T plus 1 bərabər X-ə. Buradan T-ni tapsaq nəyə bərabər? T bərabər X çarp 1-ə. X çarp 1-imizdə hansı variantdadır? C variantı. 7-yə C variantı. Eyni qaydanın 8-ci sual gedək. 8-ci suala. 1 çıxaq 36'a 1, 1 çıxaq 49'a 1. Şuna fikir verin. 1 çıxaq 36'a 1, 1 çıxaq 6'a 1'in 1'in kvadratı çıxaq 6'a 1'in kvadratı. Bu birisi 1 çıxaq 7'de 1'in kvadratı. Bu şəkildə 1'in kvadratı yazmaq da ehtiyacı yoxdur. 1 çıxaq 20'de 1'in nəyi? Kvadratı. Fikir verirsen bu müxtəsər vurma sürdü. 1 çıxaq 6'da 1, vıraq 1 çıxaq 1 plus 6'da 1, vıraq 1 çıxaq 7'de 1, vıraq 1 plus 7'de 1. Həmçin vuraq ən axırda gəlir. 1 çıxaq 20'də 1 vuraq 1 plus 20'də 1. Bərabər. Çıxaqları uşaqlar. Mən göy yazını yazacağım. Plusları da ki qara yazını yazaq. 1 çıxaq 6'da 1 6'da 5 vuraq. Obrisini yazaq eyni qaydanın 6'da 7'de. Vuraq. 1 çıxaq 7'də 1 yazaq 7'de 6. Mavi yazını yazırıq. 7'de 6. Vıraq. Bu birisi yazacaq. En axırı vıraq. Burada aşağıda yazıram. 20'de 1'den çıxıram. 20'de 19. Qalan da qarayla yazıq. Onu da yazmamın səhv var. Burada axırda 20'de 21'dir.
Burada da 7'de 8'dir. Fikir verin. Çıxaqlarda 6'da 5'in 6 gedir. Fikir verin. İxtisar necə gedir? 6 ilə 6 gedir. Və 7 8-dən sonra gələcəkdir. 1 çıxar 8-də 1, 1 çıxar 8-də üstə gələr 8-də 1. Bu olacaq 8-də 7, vuraq 8-də 9. Fikir versə, çıxaqlarda 6 ilə 6, sonra nə ilə nə gedəcəkdir? 7 ilə bu 7 gedəcəkdir. Fikir versəsə. Və yaxud 19 ilə 19. Ümumiyyətlə, çıxaqlarda yadınızda saxlayın. Çıxaqlarda, bu ifadələrdə, çıxaqlarda birincinin sürəti ilə axırıncı məxrəci qalır. 5-də 20, 20-də 5, vuraq. Toplamalarda isə tərsinə birincinin məxrəci ilə 6, axırıncının sürəti qalır 21. Buna görə nümunə deyirəm. Bax, nümunəyə baxın. Bir çıxaq məsəl üçün 3-də 1 vuraq, bir çıxaq 4-də 1 arzı gedəndə bir çıxaq 5-də 1. Fikir verin bura. Bir çıxaq 3-də 1-imiz 3-də 2 vuraq, 4-də 3 vuraq, 5-də 4. 3-dən 3, 4-dən 4 gedir. Birincinin sürətinin axırıncının məxrəci qaldı. 5-də 2. Toplamalar da isə tərsi olur. Bax, 3-də 4 toplasaq. Vuraq 4-də 5, vuraq 5-də 6 olsa, toplaması olsa. Baxın burada 4-dən 4, 5-dən 5 gedir. Nə qaldı burada? Birincinin məxrəcinin axırıncının sürəti. Həmən dediyim qayda buradan yaranır. 20 ilə 5 ixsa gedir. Burada qaldı 4-də 1, 21 ilə 6, 3-ə ixsa gedir. 2, 7. Bu deyilir 8-də 7. Yəni bu tip sualın həlli bundan qısa həll olmaz və başa düşəcək həll. Keçək 9-cu suala. 9-cu sual 1 çıxa 5-də 1-imiz 5-də 4. Vıraq baxın. İbiyyat dediyimiz 6-da 5. Vıraq 7-də 6. Vıraq ən axırda n-də n çıxaq 1. Bərabər 20-də 1-ə. Şuala bir yaxud dediyim kimi çıxma olanda baxın məxrəzlər, məxrəzlə sürət bu şəkildə gedir. Ən axırda qalır. Birincinin sürəti 4. Axırıncı məxrəz 4 bölü n bərabər 20-də 1-ə. Buradan n bərabər 4 vıraq 20. Neçə deyir? 80. 9-da da variantı. 10-cu sual. A sıfırdan dövrdə 1, A-nı çevirək 9-da 1, B-mizi çevirək 9-da 3, S-mizi de çevirək 9-da 6. İxtisar da apara bilərik əslində, amma sadə toplamada ehtiyac var. 9-da 1 plus 1-ci də 9-da 3 plus 9-da 6 mörtəzəmiz. 2-ci mörtəzə vuraq 1 bölək 9-da 1, üstə gələk 1 bölək 9-da 3, üstə gələk 1 bölək 9-da 6. Bu şəkildə yazırıq. 9-da 1, üstə gələk 9-da 3, 9-da 10 vuraq. 1 bölək 9-da 1-imiz edir 9. Üstə gələk 1 bölək 9-da 3 edir 3-də 9. Üstə gələk bu deyir 6-da 9. O da bərabər 9-da 10 vuraq mörtəzənin çərsi edir 9 plus 3 12. 12 plus 9-da 6 ixtisa gələk 2-də 3. 1 tam 10-da 5. Bu deyir 9-da 10 vuraq 13 tam 10-da 5. 10-u 13 tam 10-da 5-ə bölün 9-da 135. 135 ilə 9-da bölündə cavab edir 15. 10-a variantı. Eyni qaydanı keçək 11-ə. Sürəti 76 olan neçə ixtisar olunmayan, düzgün olmayan adi kəsir var. Ümumiyyətlə, düzgün olmayan adi kəsir deyəndə bu 76 dənə kəsirimiz olur. Çünki sürəti 76-dir. İxtisar olunmayan deyəndə qayda belədir. 76-ın vuruqlarına ayırdıq. 2, 38, 2, 19, 19. Müxtəlif sadə vuruqlarını götürürük. 76 vuraq. Hər birindən birim. 1 çıxaq 2-də 1 vuraq. 1 çıxaq 19-da 1. Bərabər bu olur 76 vuraq 2-də 1 vuraq 19-da 18. Baxın 76 2 19-un hasilı 38 qalır 2, 2-ni də vuraq 18-də cavab edir 36. 36 ixtisar olmayan düzgün olmayan adi kəsir var. 11-ə cavab oldu E variantı. Keçək 12-ci sualı. Bu da çevrilmə ilə bağlı hesablamadır. 0-dan 10-da 0 dövrdə 3 olur, 90-da 3 vuraq, bu isə 900-dən 900, çünki bunun sayı qədər 9, bunların sayı qədər 0. 900-də 121-dən 12 çıxırıq. Aşağıda yazırım. 0-dan dövrdə 109, bu edir 999-da 109. Və 90-da 3-ümüz edir 30-da 1 vuraq, bu da 900-də edir, 121-dən 12 çıxanda 109. Və aşağıda da yazırım 999-da 109. Bəli, gəlin indi bunu yazaq. 30-da 1 vuraq 900-də 109 və o ifadəni buna böləndə tərsi olur. Çevrilir 999 yuxarı qalxır 109 aşağı. 109-dan 109 ixtisar gedir. 999-dan 909 ixtisar gedir. 100-111 və sürətdə qaldı 30 vuraq 100 məxrəzə qalır. Sürətdə qaldı 111. 111 ilə də 30 3-ə ixtisar gedir. Burada qaldı 10, burada qaldı 37. Bu deyir 37 bölək 1000. Bu deyir nə? 0-dan 1037.
Belə bir cavabımız olmalıdır. Bəli, C variantı. 12-yə C variantı. 13-cü sual. Uşaqlar, bu sualı izah eləməmişdən qabaq kanala abunə olub paylaşmanızı unutmamağı xatırlamaq istəyirəm. Çünki bu testlərin izahı da çətindir. Həmçinin sualların özləri də çətindir. Bu tip sualda buraxışa həmişə izaha düşür. İzaha yazanda uşaqlar ədəd qoyur. Ədəd qoymaq lazımdır. Əvvəlcə yolunu tapaq. Əvvəlcə ayrı-ayrı kəsirdə yazaq. M plus M-də M plus N. Üstəgələ 5 bölək M plus N. Bu eləyir 1 plus 5 bölək M plus N. Baxın indi. 1 üstə gələk. İndi bu ifadə bizə nə soruşur ki? Kəsirin ən böyük qiyməti. Kəsirin ən böyük qiyməti almaq üçün ifadə tam ədəd olmalıdır. Yazıda saxlayın. Tam ədəd. Tam ədəd də nə zaman? Niyə tam ədəd? Məsələn, deyək ki, 3-dən 4 verdim. 7-də 5 bu kəsirdir. 1-2 verdim. 1-2 verə bilməli. 2-4 versək 6-də 5 hamısında kəsir alınır. Yalnız tam ədəd olmaq üçün 5-in nəyi olmalıdır? Bölənlər. 5-in də bölənləri 1, 5-dir. 1 olmaq üçün üzrün gələk 1-i 0, 1-i 1 ola. Amma 0 verə bilməli çünki natural ədəddir. Onun görə 1 mümkün deyil. 5 olmaq üçün nə olmalıdır? 5 olmaq üçün n-imiz 2, bu şərtə görə n-imiz 3 olmalıdır. Və 2, 3 yerinə qoysa 1 üstə gələk 5 bölə 2 plus 3. Bu deyilir 1 üstə gələk 1, cavab elədir 2. Siz bunu bu cür yazmalısınız. 13-cü variantı. 14-də dərnəkdəki şagirdlərin 7-də 2-si oğlandır. Yazaq dərnəkə, yazaq bir dənə x. 7-də 2-si oğlandır. Oğlana yazırım 7-də 2x. Qızların 10-u dərnəkdən getdi. Qızlara nə qədər qaldı? Qızlara qaldı 7-də 5x. 10-u dərnəkdən getdi. Bu çıxaq 10 olsa, 10 nəfər dərnəkdən qızlardan getsə, demək 10 da dərnəyin özündən gedir. Və deyir, oğlanlar dərnəyin 3-də 1-i oldu. Dərnəyin 3-də 1-i, yəni 2-də 10-un 3-də 1-i, vura 3-dür. Bərabərdir. Oğlanlar dərnəkdən getdi və oğlanlar dərnəyin 3-də 1-i. Oğlanlar nə idi? Bərabər 7-də 2-x. Bunu da həlləyək. 3-də 1-x çıxaq 3-də 10 bərabərdir 7-də 2-x. Dəyişənləri sola 3-də 1-x çıxaq 7-də 2-x bərabərdir 3-də 10-a. Bu deyir 21-də 7-x çıxaq 21-i 7-yə 3, 2-yə vuranır 6-x bərabərdir 3-də 10-a. Buradan deyir 21-də x bərabərdir 3-də 10-a. 3-də 21 arasında bərabər var deyir. Xısa geçsə 7, x bərabər 7 vuraq 10. 70 nəfər dərnəkdə adam varmış, şagird varmış. Onun neçəsi qızdır? 7-də 5-i qız idi. Əvvəl deyir dərnəkdə neçə qız vardı. 7-də 5 x-i 7-də 5 vuraq 70. Bu deyir neçə? 50 əvvəl qız var idi. Sonrakı soruşsaydı onu çıxacaq. Amma soruşmur deyir. Biz əvvəlki şagird 14-də olur cavab. A variantı. Keçək 15-ci suala. 4-də 5, üstə qədər 28-də 5, 14-də 1, 26-də 1, 28-də 1. Bu hansı suala oxşur? Bir yaxki suala. Yax, bir sual var idi. Qısa qayda izah edin. 12-də 1, 20-də 1. Orada sürətlər eynidir. Amma burada bir məsələ var ki, məxrəzlər nəyi fərqlidir? Sürətlər də 3-ündə 5-dir, 2-sində 1-dir. Demək, biz burada nəyəsə bir həmənki qaydaya uyğun qayda tətbiq eləmək olar, amma necə tətbiq eləmək olar? Sürətləri eyniləşdirmək olar. 4-də 5, 28-də 5. 14-də 1-in hər tərəfini 5-ə vursa, bu olur 70-də 5. Üstə gələk 26-ın da 26-də 1-in hər tərəfini 5-ə vursa, 130-də 5. Üstə gələk 208-də 5 yazırım. Bərabərdir. İndi 4-də 5-i yazırım. 1 vuraq 4-də 5. Üstə gələk 28-i yazırım. 4 vuraq 7-də 5. Bu birisini yazırım 7 vuraq 10-da 5. Üstə gələk o birisi baxın 10 vuraq 10-un sonunda 13-də 5. Çünki fikirin hamısı 3-ü artır. Bu da bunun sonunda bu başlayırdı. 13 vuraq 16-da 5 olur. Bəli 13-ü 16-ya verəndə həqiqətən 208 idi. Bir yaxşı kimi. Sürətləri topla 5 dənə 5-dir 25. Məxrəcdə 1-i vur axırıncı vurğu. 16-da 25. Bu deyir 1 tam 16-da 9. Hansı variantda var? A variantı. 16-cı sual 57, 56, üstə gələk 58, 57, üstə gələk 59, 58 bərabərdir. Baxın, sağdakı ifadə 57, 113 ilə məxrəzlər eynidir, amma sürətlər fərqlidir. Bir an sağdakı ifadəni mən qarşı kəsirə çevirsəm, bu 1 tam 57-də 56 edir. Üstə gələk 1 tam 58-də 57 edir, bu birisə 1 tam 59-də 58 edir. Və burada tamlarımız eləyir. Baxın, həmişə qarşı kəsirlər arasında toplama işarəsi var. Yazılmayan toplama işarəsi var. Toplasam bu eləyir 3 plus. Yerdə qalan 57. Bu cəmlər nə eləyir? 3 plus A. Və yaxud A plus 3. 16-yədir variantı.
Keçe 17'ye, Mügasir'in %64, 121'de 81, 144'te 100 tipi Mügase. Başlayalım. Bu sualı isterseniz her tarafın kök altı alabilir. Mesela kök altı A kvadratı beraberdi. Burada nasıl A çıkacak da? Yani bunu kökün altına salsak yani hiçbir farklı bir kaide yoktu. Yani kökün altına salsak kök altı %64 yazsak. Yani bundan bize bir kök çıkarabiliriz. Yani kökün altına kvadratı yükselse eğini bir yazı yazabilir. Yani %64'ten biz kök çıkarabiliriz. Veya mügayesenin başka tür çarpat mügayesenin de yazabiliriz. Her cür yolları var. Veya orta merkezi getirmeni. Yani en yaxşısı gördük ki bu ədədlər kvadratlardır. Nelerin kvadratıdır? Onda 8'in kvadratıdır. Bu 11'de 9'un kvadratıdır. Bu birisi ise 12'de 10'un kvadratıdır. Demek ki bizde hemen bu ədədlər kvadratlardırsa, bunların biz kvadratsız halların müqayisə edək. Necə? Onda 8'den 11'de 9'u müqayisə edirsə, benim fikrim, çarpaz müqayisə edelim. En rahat 8'i vururam 11'e, onu vururam 9'a. 8, 90. 8, 90'dan küçüktür. Ve burada alınır ki, A küçüktür, B alınır. Bir tane B ile de S'ni müqayisə edelim. 11'de 9, 12'de 10. 9 ile 12'ni vursam 108, 11 ile 10'u vursam 110. 108 de 110'dan küçüktür. Onda o da olur ne? 108 de 110'dan. Onu B'de S'den küçüktür. A küçüktür B'den, o da küçüktür S'den. Bunun da tersi D variantında da S büyüktür B'den, o da büyüktür adam. Geldi 18'de şu anda bu yaktan izah edildiğimiz sualın indi. Fərqli cürü. Fərqli cürü nədir? Toplama işarəsi və arada 3 nöqtə sonsuz. Yəni, ən axırda 399 olur. Və bu tip sualları mən sizə ikinci bir üsulla izah edeyim. İkinci bir üsul nədir? Bu qaydanı yadınızda saxlayın. Adi kəsirlərin özündə bu tip qaydanı izah eləmişim. Nədir qayda? Necə edirik? Bərabərdir. Sürətdə nədirsə fikir verin. Sürətdə nədirsə onu çıxadıram sürətdə. Məxrəcdə arasındakı fərqi çıxadıram. Fikir verin. Həm hər birinin arasında fərq 4-4. 4-də 1 çıxartdım mərtəzə qabanı vuraq. Bir dənə birinci vurğu saxlayır. Birinci 3-də 1. Həmişə də sürətdə 1 olur. Burada lap 2 olsa, 2 olsa, 2 olsa 2-ni çıxarsam qarşı yenə 2-nin 2-yə böləndə sürət 1 qalır. Yəni orada biz sürəti həmişə nəyisə onu çıxadırıq ki, həmişə mərtəzənin içərisində sürətdə 1 qalsın. 3-də 1 həmişə də olur. Çıxaq ən axırda. 399'da 1 beraberdi. Bu doğru 4'te 1 vurak. Bu 399'da 3'e böldüm 1. 133 çıkak 1. Bu diğeri 4'te 1 vurak. 132 bölek 399. O da beraber. 132 ile 4'ümüzü ixtar yaparsak. 4'e ixtar geçse. Bu 3. 3. 33 edilir. Böyle 399. Bunun her tarafını 3'e ixtar yaparsak. 1, 133'de 11 eləməlidir. O da nə olur? Cavabımız 18'e cavabdır variantı. Gece 19. sualımıza. Bəli, çətin suallardan biri. Mik səviyyəli bir sualdır. Bir de bloka son illər sınaqlarda çıxır hələ ki. Hələ ki, qəbul atmalar. Amma blok səviyyəsini ata bilərlər bu sualı. 3 çıxaq, 3 çıxaq bu ifadə. Uşaqlar, bu ifadəni birbaşa, bura bir, baxın sonsuz sayı, yəni burada da təzən yazılır, 3 çıxaq, 2-də neçə var, bu şəkildə gedir. Bu şəkildə birbaşa bərabər x yazsa, onda görür ki, fikir verir, 3 çıxaq, 2-də, yəni bu ifadə görsünüz, bunun davamıdır. Yəni, bax, buradakı ifadədir, yəni x-dir. 3 çıxaq, 2-də x bərabərdir x-ə. Çünki bərabərlədi nə? x-ə. Bu da olur, tənliyə 3 bərabər x plus x bölə 2. Və buradan da alınır ki, 3 bərabər 2-də x plus 2x plus x-ə. Bu da 3x bölə 2 bərabər 3-ə. 3-ün məxrəzi 1-dir. 3-dən 3 gedir. X bərabər də alınır 2-yə. İfadənin qiyməti oldu 2. Yəni, bundan asan yolu bu sualın yoxdur. 20-ci sual. 5 şagird bir işi 8 saatdə, 2 usta bu işi 5 saatdə görür. 1 usta və 1 şagird bu işi neçə saatdə görür? Bu sualın ən rahat yolu 5 şagird bir işi 8 saatdə görürsə, amma 5 şagird 8 saatdə. Bir şagird neçə saatdə görür, bir şagird 2 saatdə. Ümumiyyətlə iş məsələləri tərs asılı olduğundan qarşı-qarşıya vursam 5 vura 8 bərabərdir 1 vura x-ə. Demək onda 2 şagird neçə saatdə görür? 40 saatdə. Demək bir şagird nə oldu? 40 saatdə gördü. Bunu tapdıq.
Eyni kaydı. İki usta bu işi 5 saatte görür. İki usta 5 saatte görürse bir usta ne saatte görür? X saatte değil. Bu da olur. Yine ters asıl olduğunu 2 vurak 5 beraber Y'e, Y beraber N'ye 10'a. Ve bir usta ve bir şagir soruşur. Bir ustamız 40 sağda görürse bir sağda hastasını görür. 40'ta 1 plus şagirdim ise daha doğrusu şagirdimiz 40'ta 1, ustamız da 10'da 1. 40 plus 10'da 1 bu delir. 40'ta 1 üste göre 4 bu delir. 40'ta 5 hissesini görür. Bize ne saat soruşursa tersini götürür. 5'te 40 bu da ne delir? 8 sağda görür. 20'ye E varyantı. Kese 21'in sualı. Aşağıdaki adi kesirlerden hangisini onluk kesir çevirse sonlu onluk kesir alınır. Hangisi sonlu onluk kesir olmaz? Yadınızda saklayın. Mehrez ne olmalıdır? Mehrezimiz 2 ve 5'ten ibaret. Yalnız A varyantında 5 var diye. Kalanlarını 3'e bölme 13, 17. Ona göre yalnız A varyantı. Bu asandı. 22. Aşağıdaki adetlerden hangisi 4 tam onda 1 ve 4 tam dövürde birin arasında yerleşir. 4 tam onda birin sonuna istediğim kadar 0 yazarım. 4 tam dörde birin yerine istediğim kadar sonuna 1 yazabilirim. Bize de 3 rakam diye 3'ünü saklayacağım. Bakın ki bunların arasında hangisi yerleşebilir? Bakın 4 tam yerleşmir değil. Yerleşme. Bu yerleşir. A yerleşir. Bu çıktı. B varyantı yerleşmiyor. Çünkü 12, 120. Bunun sonu 4 tam 120 değil. Bu büyüktür buradan. B yerleşmir. C yerleşir, D yerleşir, E yerleşir. Yalnız yerleşmeyen dersim E'de yerleşmiyor. Bırak. E'nin sonuna ben bunu bir artırsam bu yerleşir. Bak ki ben. Bunun sonu sıfırdı. Cevap oldu B varyantı. 22'de gitti bu kaydayla. 23'ün sual A beraber 0 tam 10'da 100. B beraber aşağıdaki münasebetlerin hangisi doğrudur? Adi bir mukayesede. Adi mukayesede ne dedi? 0 tam 10'da 100. Bu birisi 0 tam 4'da 100. A beraber bir CF'de 0'dan 10'da bu 0 0 bu 0'dan 300 olmaz. A varyantı geldi. B varyantı A beraber de B çıkar 0'dan %100. 0'dan bakın 300 yazıf 300 bunun 0'dan 0,3 yazıf çıkanda 0'dan 10'da 3 alınır söhbeti. Bu büyük bir yanlış demedi. Niye? Çünkü bunun sonuna 3 yazıp bunun da sonuna 0 yazsa bakın çıkanda dedi mesela burada da tekrar bir çıkanda. Bu 0'dan 3, 0, bakın 3 eriyor. Alınmır. Bu sef fikirde. Bu yalnız 2 rakam sonu ödeyir bu sef. A büyüktür B'den. Hayır. Bir ak yazdım ki 3, 0, 0 büyüktür. A kisiydi B'den daha doğrusu. D varyanta bir ak kimi alınmır. Ama E varyanta bakın 0'dan 10'da 100. Bunu 10'a vırsam veya 9'da 100. Bunu 10'a vırsam. Beraber 9 bırak B. B'ye de yazı çevirsem 9'da 100. Dokuzda 3 yok daha doğrusu. A'nın kıymeti 10'da 3'tü. 10'dan 17, 3 beraber 9'dan 9, 3. Ödedi. 23'e varyantı. 24. Yolun 4'te 1 sitesi asfaltlanmıştır. Daha 100 km asfaltlanırsa, asfaltlanmamış ise bütün yolun 3'te 1 sitesini teşkil edecek. Yolun 4'te 1 sitesi yol yazak ve yola yazak x. 4'te 1 sitesi asfaltlanır. 4'te 1 x. Daha 100 km asfaltlanırsa plus 100. Asfaltlanmamış ise bütün yolun asfaltlanmamış ise bütün yolun 3'te 1'ini teşkil edecek. Değil mi? Onda bütün yolun 3'te 1'ini teşkil ederse asfaltlanmamış. Asfaltlanmış istesini teşkil edilir. Asfaltlanmış ise 3'te 1'ini 3'te 2'si asfaltlanır demek. İndiyazın 3'te 2'si. Ve bunu delili 4'te 1 2'si çıkıp 3'te 2 2'si beraberdi menfi 100'e. 4'den 3'ün ekibi 12'de 3 2 çıkak 4 3'te 2'ye vuranda 4, 2, 8, 2 beraberdi menfi 100'e. Bu değil. 12'de menfi 5, 2 beraberdi menfi 100'e. 100'den 5 gelir. Menfiler gelir. Akı merkezde 1 diye. Burada 20 kal. X beraber 20 vura 12. Böyle 240 kilometre yolumuz oldu. 24 oldu cevap. D varyantı. Kete 25'in sualı diye boş kabın kütlesi A'dır. Kabın 5'te 1 sitesini suyla doldurdukça kütlesi B olur. Bu kab suyla tam doldurulursa kütlesi ne kadar olur? Yazalım şöyle boş kaba yazalım. Boş kap A. Ya da suyun tutumu. Tutumu suyun tutumu olsun. Bir x yazalım. Kabın 5'te 1 sitesini suyla doldurursa. Yani kabın tutumunun 5'te 1 x plus boş kabın çekisi beraberdi B'ye. Yani bu kap suyla tam doldurulursa. Bunu her tarafın 5'e bırak. Rahat olsun. X plus 5'e beraber 5 B'ye. Şimdi diyor ki bu kap suyla tam doldurulursa. Su nerede? X'in.
Buranın x'i tapsa x beraber 5 bir çıxa 5'e. Tam doldurularsa ne olur? x plus tam doldurularsa a'ya beraber x'in yerine 5 bir çıxa 5 a plus a. Ne olur bu? Tam doldurularsa bu da olur 5 bir çıxa 4'e. Çünkü deyir, tam doldurularsa ne olur kütlesine kadar? 5 bir çıxa 4 a'mıza ne olur? A variantı. Eziyete karşılık kanala abone olup paylaşmayı unutmayın ki her bir şagirdimiz yararlanabilsin. Sağ olun uşaqlar.